verilişin sponsoru Fitozor. Hoş gördük. Necəsiz? Çox sağ olun. Gəlinimizə kimi düşürsüz? Gəlinli qonşusu. Hə, lap yaxşı. Ürəkli qonşu bizi qarşılayır. Sağ ol. Sizə də qismət. Sağ ol. Gəli balanıza. Bütün simaylar başlasın. Amin. Amin, səni burada gördük. Təşəkkür edirəm. Sağ olasın. Sağ ol. Sağ olun. Əli samaşaslar, bax belə, gəldik qız evinə. Beləcə, gəldik gəlinimizi aparmağa, nigarımızı aparmağa gəldik. Sağ olun, oğul, xoş gəlsin. Həməşə gününüz belə keçsin. Hayır Aysim, xoşbaxt olsunlar. Qoşa qarısınlar. Canın sağ olsun. Bir siftə də ver, bax bu oğlan da qoy, bir mahnı çalsın, qəşəng oynasınlar. Həmişə toyda. Mübarək olsun. Allah dünyamıza belə gözəl günlərdən çox qismət eləsin. Amin. Çox sağ olun. Sağ ol, canın sağ olsun. Siz də xoş qızın atasını. Sağ ol. Çox sağ olun. Xoş gəlmisiniz. Necəsiz? Çox sağ olun. Canınız sağ olun. Gözünüz aydın olsun. Çox sağ olun. Canınız sağ olun. Qasiyyət televizorda baxırıq. Elə bilirəm, elə televizorda baxırıq. Ay canım, təşəkkür edirəm. Ya doğma, doğma, hə? Adam hiss eləyir, elə mi? Ay sağ olun, yaxşı olasınız hər zaman. Gözünüz aydın olsun. Qızınız ev eşiyi olur. Sağ olun, canınız sağ olun. Xoş gəlin, xoş gəlmisiniz. Sağ olun, sağ olun. De görüm, nişanlı vaxtları bir kürəkənlə danışdın mı? Gün çıxandan, gün batandan, hə? Gələcəkdən, gedəcəkdən, olacaqdan danışdın mı? Danışdıq, yaxşıdır, canım ay, sağ olun, siz də xoş gəldiniz. Ürəyin arxayındır mı? Sağ olun, yaxşı, yaxşı. Yaxşı olsunlar, hər zaman yaxşı olasınız. Sağ olun. Getdiyi yerdə qızın qocalsın, yarısın, qarısın. Çox. Sağ olun. Sağ olun. Təşəkkürlər, sağ olun, sağ olun. Gözəlimin gözəli, nigarımın anası, gözün aydın olsun, yaxşı olasam, sağ olasam, qoy kameramız gəlsin, qəşək danışaq, sağ olasam.
gedir, qapını tutacağım, nə oldu? Güzgülü girdi. Çıxdım da. Hanı nə verdilər? Baxım. Hə, hələ. Kim verdi? Yengə. Yengə. Sən mi verdin? Bəli. Bilirdin qapını tutacaqlar? Bilirdim, adətdir. Adətdir. Ay, sağ ol. Xoşbəxt ol. İndi oğlan evi, şığıyın, gəlin, belə kişək. Hoppa, xoş gəlib, səfa gətirib oğlan evi. Gəlinimizlə gedirsiniz, görüşürsünüz ürəkli. Çox gözəlsən, maşallah. Bəxtin də gözəl olsun, özün kimi. Özünüz gördünüz, bir-birinizi bəyəndiniz mi, yoxsa? Yox, belə, özümüz gördük. Hə, əziz tamaşaçılar, gəldik, qız qapısındayıq və təbii ki, adət-ənənəmiz var ki, onları həyata keçirəcəyik. Yəni, çırağın başına dolandıracaq, gəlinimizlə Vüqarın başının üzərində çörək kəsiləcək. Qız yengəsi gedib bəyimizi düşürəcək maşından, indi görək bəyimiz birini istəyəcəkmi? Qapıda verdiyi pulu geri ala biləcəkmi? Dön görüb, bəy özü gəldi, heç yengəni gözləmədi deyəsən. Nəmərini verdi, elə? Bəyimizə düşürtdü. Bəs bizə niyə xəbər eləmir, yengə gizlin iş görür? Dedi ki, bir daş altda, bir daş üstə, heç kəs görməsin. Eləmi? Ay, sağ ol. Belə. Yengədən pul aldın mı? Bəli. Nə qədər? Nə verdi ona? Nə verdi? 20 manat. Ay, qabağıq ki. Hə, biz 10 manat vermişdik, 10 manat üstünə gəldi, düzdür? Bəli. Sən də gedəndə tutub alarsan. Artıq büdcəniz birdir də. Görüm, haqq hesabını, maaşını, qəpiyinə kimi deyəcəksən mi Nigara? O, ailə işidir, yəni. O, artıq ailə işidir, hə? Mən qarışmıyım. Yeti oğul
Necə dənə? Düz gəlir. Bilirəm, gün ortada çörək yemərsiniz. Bu nə səsdir? Bir də, bir, iki, üç. Alaq bakın, qız gəlir. Əl əyağı düz gəlir. Yeddi oğul istər. Qız gəlir. Qız gəlir. Qız gəlir. Əziz tamaşaçılar, adətə görə demək, gəlinimizin qardaşı gəlinimizin belini 3 dəfə açır, bağlayır və sonda əziz tamaşaçılar, gəlinimizin əlinə nəmər qoyaraq gəlinimizin əlinə pul bağlayır. Bu o deməkdir ki, Vüqarla Nigar inşallah ki, yenicə qurduğu ailədə ruzili bərəkətli olsunlar. Nicat, indi nəyisə boyun olursan gəlinimizə. Uşaq oldu bir dənə kalyaska. Nə? Kalyaska. Rasim, dayı mı deyim, qardaş mı deyim? Nə tər ürəyiniz istəyir? Hansını desəm arvadın ürəyincə olar? Qardaş deyib qocaltmayayım, eləmi? Hə. Rasim qardaş, gözünüz aydın olsun. Sağ ol, çox sağ ol. İnşallah ki, Vüqar da sizə kürəkən yox, oğul olsun. Sağ olun. Sağ olasın. Bax, burada elin obanın içində həm siz tərəfdən, həm oğlan tərəfdən qohum əqrəba var. Buyur, bizim Vüqara nə demək istəyirsən? Yəni, məsləhət qarışıq bir, necə deyim, bir, dedə, bir gözünü ağart, narahat olma, bir sözdür. Mübarək olsun, qoşa qarısın. Bir qızını tapışır bir ömür boyu. Denə. Demişəm, demişəm. Qabaq dedən tapışırmışam. Tapışırmısan mı? Nə dedin, yaxşı onda qulağıma de. Dedim ki, qızımın üstünə hündürdən səsin çıxsa səni dögəcəcəm. Dedim, dedim. Buyur, xeyr duanı ver kürəkəninlə qızına. Mübarək olsun, qoşa qarsın. Sağ ol, sağ ol. İndi alınlarından öp. Sən mənim hər zaman dönməz qürurum. Qollarıma güc verən varım ata. Sən məndən istəkmə qulluqda durur, hər sözünə can fəda varım atar.
Baş sponsorumuza təşəkkür məqamıdır. Final damağımızın dadıdır, toylar yaraşığıdır. Və tamaşaçılar, istəyirəm ki, elə çeşid və çeşid olan sizə final çaylarımızdan danışım. Hansı ki, hər damaq dadına uyğun var. Böyüyü də var, kiçiyi də var. Belə, istəyirəm ki, dilli dilavər gözəl bibimizə, mən Vüqarın dili ilə deyirəm ki, gözəl bibimizə, hansı ki, əz tamaşaçılar, hər kəlməsi, bax belə deyim ki, bir xəzinədir ki, bax bu gözəl bibimə. Bax bu çaydan verim. Dəmləsin, içsin, eləmi? Hə, gəlinlərə bir saniyənin içində 100 dənə söz desin. Eləmi? Bəli, bəli. Bəli. Buyur, bax bu final çayı sənin olsun. Toyda işləyirsən, qardaş balası öz balan deməkdir, düzdürmü? Sevimli bibisən sən. Səni necə çox istəyir həm gəlinlərin, həm qardaşın, həm belə deyim ki, qardaşının balaları. Bax bu final çaydan içirsən qəşəng, düzdür? Yorğunluğun canından çıxır qəşəng. Sağ ol, var ol, sağ ol, canın sağ olsun. Toyun mübarək olsun. Sağ ol, yəni toyunuz da. Sağ ol, Ayuril, var ol. Xoşbəxt olsunlar, oğullu qızlı olsunlar, qoşa qarısınlar, qaynənəsinə, qaynatasına layiqli gəlin olsun. Bu qarda layiqli oğlan olsun. Amin. Bax belə final. Dadlı çaymışsan, yaxşı ki varmışsan. Finalla, hər şeyin finalına da uğurla çatırıq. Təşəkkürlər final. Belə, sponsorumuza təşəkkür məqamıdır. Sun hər evdə olsun. Sun hər zaman bizimlə olsun. Və bəyimizin xalası olan gözəl şəfayətimizə də mən istəyirəm ki, sundan olan bax bu salfetlərdən hədiyyə verim. Bəy evidir, bəy evindən belə deyək də hədiyyəsiz getməzsin. Buyur, bax bu sundan olan, üpək zərifliyində olan həm süfrə salfeti kimi istifadə edə bilərsiniz, həm də ki, yoldaşının avtomobili varsa qoya bilərsən. Buyur, bu sizin olsun. Eləcə də mətbəxində nədən istifadə edirsən? Silgidənmi? Xeyr. Nədən? Salfetdən. Hansı salfetdən? Sun. Hoppa. Və tamaşaçılar, gözəl bacıma da mən istəyirəm ki, bax sundan olan, ekonomik olan kağız dəsmal hədiyyə edim. Hansı ki, mətbəxində köməkçi olsun ona. Buyur gözəl şəfayətin, bu da sənin olsun. Çox sağ olun. Çox sağ olun. Sponsorumuza təşəkkür məqamıdır. Belə ki, əziz tamaşaçılar, sizə fitazol siropları və kapsulları haqqında məlumat vermək istəyirəm. Əgər sizdə ürək bulanma varsa, iştahsızlıq varsa, dəri rənginin solması varsa, səpki varsa, demək ki, orqanizmdə, bağırsaqlarda qurdlar var. Və bu qurdların da çarəsi fitazol kapsullarında və siroplarındadır ki, bax bunu qəbul eləyirsiniz, orqanizm bağırsaq qurdlarından azad olur və qurdların törətdiyi o fəsadları da həmən aradan qaldırır. Bir yaşdan yuxarı uşaqlar da bax bu fitazol siroplarından qəbul eləyə bilərlər. Hər vaxtın xeyir Azərbaycan! Buyurun, bir gəlinimizin anasını bir alqışlayaq, bir ona ürəkdirək verək. Çünki həyəcanlıdır, kövrəkdir. Gör, neçə ildir ki, yağ içində böyrək kimi bəsləyib, gözün üstə saxlayıb. İndi isə başqa bir evə onu evladlığa verir, gəlin göndərir. Buyur Təranəm, gözün aydın olsun. Sağ olun. Birinci xoş gəlibsiniz. Xoşbəxt olsunlar, yarayanlardan olsunlar, mehriban olsun. Ay canım gözəlim. Amin inşallah. Bax, ürəklə deyə bilərim, sənmi ki, istəyirəm ki, Vüqarı mənə elə kürəkən olsun ki, Rasim mənə necə baxıbsa, Vüqar da Nigara elə baxsın. Ondan da artıq baxsın. Ay sağ ol. Yəni bu sualı verməklə mən Rasim qardaşımın sənə olan sevgisini, diqqətini bilmiş oluram da. Arvad əgər ürəklə hə deyirsə, bilirəm ki, vəziyyət yaxşıdır. Yoxsa arvad belə eləyirsə, olsun nə deyirəm. Onda bilirəm ki, nəsə. Arada bərədə kişi incidir arvadı. Ay sağ ol. Mehriban olsunlar. Bax belə can deyib can eşitsinlər. Analar min bir arzu qurar. Qız evladı dünyaya gələndə, oğul evladı dünyaya gələndə, o arzuların bugün həyata keçdiyi bir gündür də. İnşallah ki, heç nə demirəm, bütün ata-anaların arzusu inşallah ki, Çin olsun. Amin, xoşbəxt olsunlar. İndi sən buyur, öp, görün, birinci kürəkəni öpəcəksən, yoxsa qız öpəcəksən? Birinci kürəkəni. Ay, sağ ol, gördün? Qızının yeri şirin eləyir, maşallah. Sağ olun. O gün olsun nənə, baba olasınız, nəvə nəticə yiyəsi olasın. Sağ olun, canım, sağ olsun. Şini, utanırsan bir əlini sal qızın çiyninə, bir qəşək örnəksiz bugün nə utanırsan? Gək, anı əlin, hə, bax belə, hə, bax bu tablonu, qəşək tutsan belə, tut sənə. Ömrünün yaraşığıdır, qəşək tut, ay sağ ol. Utanıb elə, elədi yoxdur, birinci dəfə də tutur, qohumlar deyir birinci dəfə tutur, utanıb elədi yoxdur. Bax, hər zaman bax bu tablonu görək sizdən, gəti görüm, ə, utanma, su girdi qaba oldu işməli. Bax, bu tablonu, şəkil çəkin, ne belə? Hə, belə. Hər zaman bax bu tablonu belə görək. Baxın ora. Baxın ora gülümsər. Hə. Rasim qardaşım bura baxın. Gülümsər. Abra həyəyə bax nə tər utanırlar. Gülürsünüz qəşəng. Ay sağ olun. Əla. Belə. Xoşbəxt olasınız hamınız. Sağ olun.
İndi isə Rasim qardaşım getmə, çünki deyir ki, ana qızına baxt, ata qızına taxt verər. Buyur, bax çırağı qoyaq ortaya, Rasimin və Təranənin evindən odulcaq verək nigarımıza və vüqarımıza. Oldu, olsun, olsun. O gün olsun nicatına gətirəsə. Sağ ol, sağ ol, sağ ol. Ömür boyu. Kızımı? Kızımı. Vüqara. Emanet verirsin. Emanet veririm. Emanetinle? Emanetinle. Muğayyat olsun. Muğayyat olsun. Sağ ol. Bak hele bak burada. Kolunu götür oyna.
arzu edirəm bir yastıqda qocalan. Mən aşiqəm yarısın, yar yarından yarısın. Ay əziz qonaqlar, gəlin arzu edəyək. Dudar bəy, Nigar xanam bir ömür boyunca boşa qarsın. Mən bütün doğmalardan, qohumlardan bəyimizi, gəlimizi ürəkdən alqışlama qayb edirəm. Allah xoşbaxt eləsin deyə alqışlarımızla. Allah xeyir versin, xoşbəxt olsun bağlarımı, oğullu qızda olsunlar, can deyək, can işidir həmişə, gəlin qaynənə. Mənə çalan əlləriniz var olsun, əzqə baxmaq. Təzə gəlin gəlir, gəlinlə deyirəm, de görüm bir rəşəssənmi, lətafəti təhliyəssənmi? Ləb yaxşı olacaqdır. Hansına tərəf durarsan? Hə? Hansına tərəf durarsan? Gəlinə tərəf yoxsa gəlinin gəlinə tərəf? Hər iki tərəfli. Beləlik tərəf. Yaxşı, hansını hirsləndirəssən? O da heç əsini. Çaşdıramadım heç əsini. O da mənim balamdır, o da mənim. Mənim öyümə gəlir, xoş gəlir, mənə qız gəlir. Ləb yaxşı, xoş gəlir, gözüm üstə yeri var. Həmsini çox istəyəcəm. Bilirsən, bayaqdandan çəkiliş eləyirəm. Bayaqdan lətafət kəsib kirimir ki, qaynanamı gətirim, qaynanamı gətirim. Deyir, sualın deyir, nöqtəsin boy geyim, deyir, qaynanamı gətirim. Çox sağ ol. De görüm, səni sevdiyindədir, yoxsa qorxusundan deyir elə? Sevdiyindən deyir, bəli, sevdiyindən. Allah sənə ömür versin. Çox sağ ol, çox sağ ol. Gözəl nənəm, nağıl nənəm. Çox sağ ol, çox sağ ol, qadın. Şəkərim. Lətafətimizin gəlinə hədiyyəsi var. Nəyə görə? Çünki gəlinimiz əyləşmir. Və qaynanasından hədiyyə istəyir. Nə aldın? Hamadan birinci mən gördüm. Göstər. Üzüyü aldım. Ay, mübarəkdir. Can sağlığından. O gün olsun ki, sizin bu üzüyünüz, Nigar, bir ailə, bir şəcərə üzüyünə çevrilsin. Sənin evladına, evladından evladına, nəvədə nəticəyə qismət olacaq bir simvol olsun. Bax, belə ailə hədiyyəsi. İnşallah. Gözün aydın. Çox sağ olun. Getdik, gətirdik. Ay, sağ olun. Və adətə görə də əziz tamaşaçılar, gəlinimizin qucağına oğul evladı verərik. Yəni, inşallah ki, əslində oğulun qızın fərqi yoxdur. Əsas olan odur ki, hər bir qurulan ailə davamlı olsun, davamiyyətdə olsun. Yəni, bir ömür boyu xoşbəxt olsunlar və evləri oğullu, uşaqlı, qızlı, nəvəli, nəticəli olsunlar. Bax belə, evlad özü davamiyyət deməkdir. Təbii ki, toyumuzun ön adətləri var, ənələri var. Biz də toyumuz yeri olaraq bu toyumuzu gəlin elə gözəl aparaq ki, toy Azərbaycanımıza bax bu toy səs lazım. Bir daha mən bəyimizə, gəlimizə bir ömür boyunca xoşbəxt yaşamağı, xoşbəxt olmağı arzu edirəm. Toy sevmişdi o bayaq, qismət olsun bayaq. Bu məclisdəki hər ataya, anaya mən arzu edirəm oğul toyu, qız toyu. Əvvəla, mən öz qardaşıma göz aydınlığı verirəm, qardaşım oğluna. Uzun ömür, Allah verən ömrü xoşbəxt yaşamağını, can sağlığından yaşamağını arzuluyuram. Qoşa qarısınlar inşallah. Dost dəyən olsun və öz adımla təbrik edirəm. Və onun əmisi, özü burada yoxdur bəzi səbəblərə görə. Onun adından, Yasin əmsinin adından. Əmisi oğlu, yəni mənim oğlum, Ənvərin adından təbrik eləyirəm və istəyirəm Ənvərə buradan öz adımdan, Banunun adından. Elə bütün toya gələn qohum əqrəbanın adından. Şəxsən Günel xanımın adından istəyirəm Günel xanımdan ona bir salam göndərək, ürəkdən bir salam göndərək. Salamınız çatdı. Ənvər sağ ol, salam göndərək. Allaha emanət ol, qəriblikdə sən qardaşım. Sağ ol, sağ Ənvərə salamlar. Ənvərə salamlar. Sağ olun. Oh, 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 oh
qardaşdınız. Mehribançılıq necədir aranızda? Çox gözəl. Lusini buvayət rus demiş. Ondan o yanası yoxdur. Əyalasınız. Bir tərəfi yoxdur, inşallah. Deyirəm ki, bəlkə də bundan da yaxşı olacaq. Bəli. Mənə bax, qardaş bir imarət qaldıranda, bir bağ sahəsini genişləndirəndə, bir xainlıqdan, paxallıqdan nəsə belə bir... Yox, bizdə patiyaşka var, başqa şey yoxdur. Siz bir-birinizə dəstək olursunuz, amma paxıllıq ola bilməz. Yox, mütləq, mütləq, mütləq. Arvad arada bir qulağını doldumur ki, o irəli getdi, səni niyə çəkmir özüynə? Yox, şükür olsun ki, bizdə arvada ağızlıq yoxdur. Nə var, bizdə təbiidir, nə var odur? Bundan sonra sal verməyəcəm ki, yaşa, balalarının toyunda. Sağ ol, öpürəm, Allah razı olsun, sağ ol. Sağ ol. Çox istəyirəm mehribanıq, amma aranızdan yol çəkmək olar. Sadəcə? Biz çox mehribanıq, hələ bizim aramızdan su keçməyib, 25 ildən çoxdur, 30 ildir. And olsun Allah, biz həmişə mehriban olmuşum. Mənim 3 yengəm var, biri rusdur, ikisi Azərbaycanlı, hamısından da yaxşıyıq. O rusdan laf yaxşıyıq, çünki dilimiz bilmir, o da bizim dili bilmir. Ona laf yaxşıyıq, mehribanıq. Bu ikisindən də laf yaxşı, nə deyim də, olanı deyim. Bütün o gəlinlərin sözünün qarşısında lap sözü qoydu. İndi mən nə bilim, hansınızı az istəyir, hansınızı çox istəyir. Dedi, bunlarla da lap yaxşıyıq, onunla da lap yaxşıyıq, hamısıyla lap yaxşıyıq. Ona görə bunu çox istəyirəm, ilk gəlinimiz olubdur. Gözünüzün ilk ovudur. Balaca gəlinimiz ona görə istəyirəm ki, balaca gəlinimizi yenə onu da çox istəyirəm. Siz ona görə çox istəyirsən ki, qəribdir. Onu bilmir, ona görə çox. Onu dilimizi bilmir, ona görə. Hamısını, Aygünə. Nə deyim, da sən... Qəşək deyirsən, etdi. Görməyəm, mən çoxdan həvəskar idim. Çox arzuluyurdu ki, günü elə bir dəfə üzvə üz görək günü. Sən o gülər üzüqü, şirin dilini, şirin kəlməni.
Belə, baş sponsorumuza təşəkkür məqamıdır. Final damağımızın dadıdır, toylar yaraşıqdır. Və tamaşaçılar, toyumuzun ağbirçəyi olan ipək kələfi kimi gözəl, göyçək, üstü başı tərtəmiz, üzündən nur yağan gözəl Ülfət nənəmizə də mən istəyirəm ki, final çayından hədiyə verim. Belə ki, gəlinliklə, lətafətlə 30 ildir şipşirindir bir damın altında can deyir, can eşidir. Elə bax, bu final çayını dəmləyib içəndən sonra bir balaca da belə deyim ki, lətafətə duzlu sözləri desin. Aranıza girirəmi görürsən? Demərəm, yox. Canım mənim. Bax, yorğunluğun canından çıxsın. Elə ki gördün, yorulmusan, bunu lətafətə dəmlətdirirsən, içirsən, ləzzətlə, dadına. Sağ ol, ana, sağ ol. Çox sağ ol, çox sağ ol. Çox sağ ol. Ömrün uzun olsun bir daha. Sağ ol. Çox sağ ol, qardaşım. Çox sağ ol, çox sağ ol. Ay oğlum. Ağzın şirin olsun. Aldadır, sən ay qızım. Elə mi? Elə sən də. Belə, final damağımızın dadıdır, toylar yaraşıqdır. Böyükdən kiçiyə hər kəsin sevilmisidir. Yaş həddi yoxdur. Finalla, hər işin finalına uğurla çatırıq. Təşəkkürlər, final. Sponsorumuza təşəkkür məqamıdır. Sun hər evdə olsun. Sun hər bəyin cibində olsun. Və tamaşaçılar, bəyimiz Vüqardır. Hansı ki, bugündən subaylığa əlvida deyir, evlənir. Və köhnə babalar demişkən, artıq deyir, onun əli qolunu kəndirləmək lazımdır, ay Nərgiz. Necə ki, hə, Əhməd Hardadır filmində deyir, Şirin baba. İndi mən də əziz tamaşaçılar istəyirəm ki, Vüqar qardaşıma bu sundan hədiyyə verək, çünki evə xanım gəlir, hə, bir də deyir ki, arvad bir də görsən adamı elə söz deyir ki, adamın dəymişi dura-dura kalı tökülür, adam boğazı quruyur. O zaman sən nə inirsən, busun salfetinə əlinə ağzını mı silirsən? Və yaxud da ki, deyir, arvad adama elə söz deyir ki, adamı tər basır. Onda da elə, bax, busun salfeti köməyə gəlir, tərini silirsən. Bugün səbəbkarsan, səni təbrik edən çox olacaq, bağrına basan çox olacaq. Aşı yiyən, ağzı yağlı olan, ağzı kəbaflı olan, düzdür, hamısı səni bağrına basıb, öpəcək, sənə xoş dualar edəcək. Bax, əlin, ağzın, gördün ki, yağa batıb, onda bax, bu yaş dəsmal var, sunundan olan, antibakteriyal olan nəm dəsmal. Ondan silirsən əlini, ağzını. Oldu, baş. Belə, sun hər evdə olsun, sun hər bəyin cibində olsun, sun Vüqarın toyu mübarək olsun. Təşəkkürlər, sun. Sponsorumuza təşəkkür məqamıdır. Belə ki, əziz tamaşaçılar, sizə fitazol siropları və kapsulları haqqında məlumat vermək istəyirəm. Əgər sizdə ürək bulanma varsa, iştahsızlıq varsa, dəri rənginin solması varsa, səpki varsa, demək ki, orqanizmdə, bağırsaqlarda qurdlar var və bu qurdların da çarəsi fitazol kapsullarında və siroplarındadır ki, bax, bunu qəbul eləyirsiniz, orqanizm bağırsaq qurdlarından azad olur və qurdların törətdiyi o fəsadları da həmən aradan qaldırır. Bir yaşdan yuxarı uşaqlar da bax bu fitazol siroplarından qəbul eləyə bilərlər. Hər vaxtın xeyir Azərbaycan! Şəfayət, səni xoş gördük. Çox sağ olun. Necəsən bacı oğlu toyunda? Çox yaxşı. Yorulmamısan? Xeyr. Xoş gəlmişik, xoş günübə gələk. Ailəlisənmi? Bəli. Evladın varmı? Bəli. Balaların toyuna gələk. Çox sağ olun, çox sağ olun. Xala xonçası tutub gətirdinmi? Xonçasını gətirmişəm, qızılın da, payını da indi büyün verəcək. Qızıl da almışsan, haradadır? Gətirəcəm. Birdən gəlinin gözü bu medalyonu tutdu. Xala kimi çıxardıb verərsənmi? Qurbandır. De görün, bax, üzüyü almaq xalanın ürəyindən keçdi, yoxsa bir bu adətdir ki, xala tərəf mütləq qızıl hədiyə verməlidir. Xeyr, kimin ürəyindən, hansı qohumun ürəyindən keçir, hədiyə eləyə bilər. Bu bir borcdur ki, inşallah sən də balanın toyuna Vüqar və Nigar alacaq. Düzdürmü? Adları da uyğun, deyil mi? Maşallah, eləmi? Buyur, bax, bir xala kimi o gözəl xeyir duanı de. Çünki xalalar həm də ana yarısıdır. Mən bunu hər dəfə dönə-dönə deyirəm. Xala ana yarısıdır. Bu da nədir? Qohumluğun Azərbaycanda mehriban nümunəsidir, göstəricisidir. Xala ana yarısı. Bəli, bəli. Mən arzu edirəm həyatda Vüqar bəy də, Nigar xanım da həyatda ən istədiyi kimi həyat yaşasın. Birinci can sağlığıdır. Canları sağ olsun. Sonra istədikləri kimi həyat yaşasınlar. Mən yeznəmə göz aydınlığı verirəm, bacıma göz aydınlığı verirəm. Qoy onların balaları xoşbəxt olsun. Uzun ömür sürsünlər, sağ canla. Həmi istədikləri həyatı yaşasın, həm də ata-ana sevgisi daimi onların ürəyində olsun. Xoşbəxt olsunlar. Yəni, unutqanlıq, soymaq olmasın, yəni, düzdür. Gözlərim yollarda, saxlanmadan, yollarda, bizə qarşı olan bizə, tez qarşı olan bizə,
xanım, Allah balamın gözlərinə baxanda, böyüyəndə qızlar yıxılacaq. Bu saçına bax hələ bunun. Nətərsən? Axşam. Kimin toyudur? Vüqarın. Vüqar sənin nəyindir? Babamın əmsi oğlu, əmsinin nəvəsi. O gün olsun, sənin üçün olsun. Amin, Allah. Amin inşallah. Gözləri gözəl, gözün bəd nəzərdən azaq. Azı da amin deyilə. Amin, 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 amin. Ay Allah, maşallah, maşallah. Hər evə bax, hə. Xoşbəxt olsun. Oğullu qızda olsun. Oğullu qızda olsun. Ay Allah. Hər evə bax belə, bax belə bir körpə arz edirəm. Həsrətində obtün olanlara. Amin inşallah. Gözəl lətafətim. Qız səsini biraz ucadan çıxar. Yoxsa gəlin gələr baldız var yanında. Varıb sən mənə nə dedi? Deyir ki, mən ona deyir ki, əmr eləyirəm. O işi gör, bu işi gör. Gəlin sən iş tapşırıb. Deyir, yox, mən ona əmr eləyirəm. Düz deyir. Bizdən böyükdür. Yəni, sözü qanundur, elə? Bəli. Gördün, bir kəlmə ilə nə gözəl isar elədi. Bir kəlmə ilə artıq bildirdi ki, yəni, böyük nədirsə odur. Elə daha günəyir. Həqiqətən elədi. Maşallah olsun. Maşallah olsun. Aranızda gəlin baldızlıqdan əlavə böyük, kiçik bir münasibəti var. O da ki, hörmət pərdəsi var aranızda. Maşallah olsun. Dünyanın ən şirin arzısı toydur. Dünyanın ən gözəl arzısı toydur. Belə-belə qoy, belə. Gələr istəyir. Yuvar belə, yəni biz Nigar Hanımın gözəl toy məclisinə toğuzumuzun bu adlı, sanlı, toğumlar elinin ən gözəl musiqiçilərinə təşrif edir. Əsgər dayı, xoş gördük. Xoş gəlibsiniz, səfa gətiribsiniz. Təşəkkür edirəm, necəsiniz? Çox sağ olun, minnətdarım. Əsgər babam, demək Yaşar qardaşımızın qonşusu. Qonşusu həm də qohumudur. Neçə illik qonşusuz? Burada onlar da, mən də burada doğulmuşum. Dədə babadan, ey? Dədə babadan, bəli, bəli. Nətər qonşusuz? Çox əla, nətər qonşusuz? Əla deyəndə nəyi nəzərdə tutursan? Hər mənada... Əlanı mənə təsvir elə, görüm nəyə əla deyirsən. Mehribanıq, sevişliyik, birbirimizi sevənik, birbirimizin hər işinə yarayanıq. Etibarlıyıq. Bir halda ki, burada doğulub, burada böyümüş, eyni vaxtda da burada nə problem ola bilər? Evin tikisin, bir atadan, anadan olan oğullar, bacı qardaşdır, bir də görsək düşmən olur, ona görə deyirəm. Allah bizdən uzaq eləsin, Allah bizdən uzaq eləsin elə şeyləri. Bu qonşuluq, mehribançılığın nasibəti qalıb eləmi? Əlbəttə, əlbəttə. Birbirinizə etibarınız, cümanınız. Hamısı gün sayıcı qaydasında. Siz də bizim bu elobiya xoş gəlirsiniz. Siz səfa gətirirsiniz. Siz hara gedirsiniz, xoş məramla gəlirsiniz. Sizin bu xoş məramınız, adınız, gözəlliyiniz, dildən pərdiyər olmanız hamısı əladır. Siz ekrana çıxanda bütün ekran ışıqlanır. Təşəkkürümü bildirəm babam, çox sağ olasınız. Dedim ki, xanımı da gətir. Xanımı bəs harada qoydun, gəldi. Oradadır xanım. Hə, hə. Apardın mı onu? Ayşı, bəzədim, gətirdim, bilirsən ismi. Hər nazı ilə hər zaman oynayırsan mı? Söhbətsiz. Orada dedim, istəyirsən o gəlin donları var, birini də geydirim, elə bununla gedir. Artıq neçə ildir bir yerdəsiniz? 50 ilə 1-2 il qalıb. 50 ilə 2 il qalıb. Hə, maşallah olsun. Uzun ömürlü, hə, qəşə həyat yaşayasınız. Minnətdarım. Bir baxışdan bir-birinizi anlayırsınız da, hə? Söhbətsiz, ona söhbət yoxdur. O da müəllimədir, mən də mühəndisəm. Arada arvad səni hirsləndirirmi? Arada səni cin atına mindirirmi? Onsuz olarmı? Cin atından kim düşürdür? Özü mü? Elə özü düşürür, ay kim düşürəcək? Əla, Allah var eləsin, Allah canınızı sağ eləsin. Qonşuluqda hər zaman etibarlı, cümanlı, bax belə, yaxın olasınız. Bizim bu qonşular, bax bütün hamısı burada qohumdur, bir nəfər kənar adam yoxdur. Ona görə də mehribançılıq, ağzı birlik, bir-birini xeyir şəhərinə yaramaq, hoyuna çatmaq, harayına çatmaq, hər şey bizdə qaydasındadır. Belə bir daha deyəcəm, dünyanın bu soyuyan vaxtında mehriban, bax belə münasibətləri görəndə, etibarlı, bir-birinə etibarı olan insanları görəndə bizim də ürəyimiz dağa dönür. Çünki istəyirik ki, Azərbaycanımızda, ümumiyyətlə dünyamızda yaxşı insanlar çox olsun, gələ dünyamız da salamat olsun. Elə Azərbaycana arzu eləyirəm ki, Azərbaycanın bütün yerdən qalxan, cavanlı, yaşlı, bütün nəsillər hamısı bir-birinə elə mehriban olsun ki, qardaşlıqdan yaxın olsunlar. Nəinki qardaşlıq, onunla da yaxın olsunlar. Bir misal da var, deyir, qardaş yaxşı şeydir, o da dost ola. Kişi yaşa. Çox sağ ol, çox sağ ol, minnətdarım, minnətdarım. Özünüz gözəl qadınsınız, gözəlliyinizlə də televiziya çıxanda Allahın adını olsun, uşaqlar zaten hamısı eləcə deyirlər ki, Günel xanım, Günel xanım banu verilişi bütün hamı Respublikada sayılan, seçilən verilişlərdən biridir. Allah Taala'dan arzu eləm ki, verilişiniz daim bundan da yüksək uzun ömürlü olsun, bundan da yüksək təbəqələrə çıxasınız. Siz bizə şey arzulursunuz, millətdən toy, başqaları kimi bədniyyət döyüsünüz. Deyirəm, həmişə toylarda, arada da bir qoylarda.
Arada bir qovlarda, bəli. Həmişə qovlarda. Təşəkkür edirəm. Ənə bir gəlin üzdə. Və makyajıma görə isə El Studiyaya təşəkkürümü bildirirəm. Əsasən də vizajı stilist Xavər xanıma və o cümlədən də El Studiyanın qızlarına təşəkkürlər. Qovlarda ailə qurmusunuz da, düzdür? Hə, və yeri gəlmişkən deyim ki, əziz tamaşaçılar, biz Tovuzun Qovlar şəhərindəyik. Hə, qapıdan içəri, darvazadan içəri girdin. İndi nə olsun, indi evin bir 20 addım o yanadı. Gələn kimi gözləyəcəksən ki, gəlin qarşına bir çay süzsün, gətsin. Yoxsa çay süzməsə də deyəcəksən ki, nə eybi var, eybi yoxdur, içib gəlmişəm. Yoxsa onun lətafəti küncə salıb deyəcəksən ki, az gəlin bir soyuq su da vermədi içim. Bu yayın günü gəlmişəm, istidən ölürəm. Yox. Xeyr, mən heç nə demərəm. Çünki mənim də gəlinim var. Mənim də gəlinim adı Nigardır. Bəli. Yəni ki, heç bir söz sov eləməzsən. Xeyr, xeyr. Hə, birdən sən gəldin qapıdan, acından mədən gedir belə, uuu, üzülür. Nigar da yeməyi qızdırdı, öz qabağına qoydu, öz qarşısına qoydu. Yedi, sə dedimədi ki, gəl, otur, qonaq ol, yemək ye. Bilmirəm, başqa yerə deyəmərəm. Qoylarda böyüyə, kiçiyə çox böyük hörmət var. Ümumiyyəcə, bizim ailədə, qohum qəlbədə, yəni böyüyə, kiçiyə çox böyük hörmət var. Eləməz məncə. Çünki o da yaxşı qızdır, o da öz elimizdən, obamızdandır. Yəni belə bir hərəkəti görməzsən. Əgər birdən olsaydı, neyini yərdin, nəriyə sevirərdin? Olmaz. Yaxşı olar. Olmaz, hə. Gəlini biz gətiririksə, olmaz. Gözəl, gözün aydın olsun bir daha, toyunuz mübarək olsun. Çox sağ olun, siz də xoş gəlibsiniz. Təşəkkürlər, gözəlim, sağ olasın. Çox sağ olun. Qardaşının balasına duanı dedin, bəs tövsiyən nədir, nəsihətin nədir? Olsunlar, kəmallı olsunlar, mehriban olsunlar, şirin olsunlar, atıya, anıya xeyirli evlad olsunlar. Diqqətli olsunlar. Nə olanda başının üstü olsunlar, ata-ananın. Çünki ailə təcrübəsi olan, ailəniz varmı? Hə, çünki ailə təcrübəsi olan, belə deyim ki, gözəl bir ananın nəsihətidir bu. Sağ olasın. Sağ olun, canınız sağ olsun. Öpdüm sizi, sağ olun. Ağzın şirin olsun. Mən bayaq bilirsən nəyə diqqət elədim. Bayaqları ulduz, vüqar öpdü səssiz. Elə bir səsini almışlar. Sən gəldin, maşallah, o səsdən birində ki, o bibi sevgisi nədir? Elə sakit, öz sakit qızdır. Gördüyün aralarına girənmədi və kişi ilə arva tərəfinin arasına girənmirəm. Havanlıqdan sakit, doğudan rahat qızdır. Halal olsun sizə ki. Elindən də o rahatdır. Ay, sağ olun. Bizimki dil tökür, bacarıq, ancaq o təmiz, rahat uşaqdır. Yəni ki, dil sağısızdır. Sizinkinin yenə bir balaca dilli dilavərliyi var, eləmi? Balaca yox, boldu, yaxşıdır. Ancaq bu dilavər dil rahatdır. Canınız sağ olsun. Sağ olun.
Gözəl ulduzum, gözün aydın olsun. Çox sağ olun. Xoş gəlirsiniz. Təşəkkür edirəm. Bacın oğlu bu gün ailə qurur. Elə ulduz kimi gözəl, işıqlı, günəş kimi isti evi olsun. Bu mənim duam bir bacısı olaraq. Buyur, Ulduz xalanın bir xeyir duasını alaq. Elə yanındadır Vüqar. Buyur. Xoşbəxt diləsin. Allah başa tam versin ona. Amin. Mən nə deyim? Heyecanlama gözəlim. Allah sənin oğullu qız da eləsin. De. Oğullu qız da olsunlar. Amin inşallah. Qovra şəhərinə xoş gəlirsiniz. Təşəkkürlər. Həmişə siz gələsiniz. Təşəkkür. Baxımlı verilişdir. Həmişə baxırıq. Təşəkkür edirəm. Bax da görüm indi usta kimdir? Ustanın ustası kimdir? Usta bu kişidir. Ustanın ustası kimdir? Yox, yox, yenə budur. Yenə də odur. Ay çaşdıranmadım. Çay istəyəndə qonaqlar çox olanda sənimi deyir ki, çay ver. Yoxsa özü durur belə əl-ayaq eləyir. İkimiz də köməklik edirik. İndi yaxşı bu pulu indi böləndə nə tər böləsiniz? Bu da şərikdə kəm köməkli bölürük kimi. İndi şərik pulu böləsiniz yoxsa? Hə. Azı çoxu. Mən həmişə maraqlandırır. O şəriklər olur, cüt işləyənlər olur. Allah birinci onların pulunu saymağa başlayıram ki, görə. Gəlirlər nə qədər? Biz də çıxıb hazır. Yox, gəlirlər nə qədərdir? Yox. Görün hansına çox düşəcək? Yox, yox. Hamısı bərabər. Allah gəlirinizi bol eləsin. Gəliri saymıram. Məni maraqladı ki, görən hansına çox pul düşür də. Usta görəsən usta pulu götürüb şəhər pulu mu verir, yoxsa? Bizə qardaş malikim. Qardaş malikim, nə var o? Ki, ən doğma qardaşın arasında pul girir. Bir arvad girir, bir də pul girir. Bizdə elə, elə söhbət yoxdur. Hər zaman toyda olasın. Çox sağ olun, xoş gəlirsiniz. Sizə baxıram, güləriz qızsınız. Çox sağ olun, sağ olun. Oğlundan, qızından gələsin. Çox sağ olun, Allah razı olsun. Sağ olun. Sağ olun. Ki demədim, ciyarım yandı bir çay. Süzmüşəm. Mi? Bir qızın var da, qızın da gətirdiyin nigarınla, gəlininlə, bax sizinlə bibi kimi, gəlin baldız olsun. Bəli. Bəli. Yaxşı, bu, mən alqış elədim yoxsa? Alqış elədim. Alqış elədim. Bəli. Onu başlayaq. Necəsən? Belə, hala. Balandan gələsən. Sağ ol, sağ ol. Verişin baş sponsoru, final çayları, verişin sponsorları, sun təmizliyi kağızları, bizim ev mebel şəhəri. Verişin sponsoru Fitazo. Je me souviens en moi, je n'avais que toi. Je me souviens en moi, l'enfance ne s'oublie pas. Je me souviens yama, yama, yama. Je me souviens yama, je n'avais que toi. Je me souviens yama, hier est toujours là. Je me souviens yama, yama.